G7 ölkələri deyək, dünyanın ən 7 inkişaf eləmiş ölkələrdə qida əlavələri bazarı dərman büdcəsinə qarşı təxminən 93-7-yədir. Yəni 93% 100 adamdan 100 adamdan 93-ü 94-ü Yaponiyada məsələn statistika var. Qida əlavəsi qəbul edir. Niyə? Niyə qəbul edir? Çünki insanlar orada anlayırlar, bilirlər ki, hər bir insanın özünün daxili resursları var. 20, 22, 23, 25, maksimum 25 yaşlara qədər bu daxili resurslardan sən istifadə edə bilərsən. Və o istifadə zamanı sən onu 18 ilə də tükədə bilərsən, sən onu 30 ilə də tükə bilərsən. Bu tamamən doktorun qeyd elədiyi kimi tamamən sənin o sağlam həyat tərzinə nə qədər bağlı, idmanla məşğul olursan mı, yeməyinə fikir verirsən, oksigen, yatmaq, hamısı təbii ki, faktorlar. Yəni 16 yaşında, 15 yaşında uşaq əgər gedib səhər saat 8-də normal səhər yeməyinin əvəzinə marketdən bir bizon alıb içib dalınca bir siqaret çəkirsə, onun resursları təbii ki 18 yaşında tükənəcək. Təbii ki. Və resurslar tükəndiyi anda orqanizm bir sistem kimi qəbul eləsə, bir maşın kimi düşünün, bir dənə mikro elementin, hər hansı bir vitaminin, hər hansı bir amin turşusunun, hər hansı bir mineralın 1 miligram orqanizmdə azalması sistemin çöküşünə gətirib çıxardır. Bir dənə maqnezium sizdə azalması, siz baxın görün sizin sinir sisteminiz hara gəlir çıxır. Və yaxud sizdə kalsiumun azacıq, uşaq var da, məsələn, şor yemir, pendir yemir, yumurta yemir, onu yemirəm, bunu yemirəm. Axırı nə olur? 22-23 yaşında kalsiumun miqdarı azalmağa başlayır. Kalsium miqdarı yıxılan anda sümüyü qırılır, dizi əzilir, bərk qırılır. Hörmətlər kimimiz həm də cərrahdır və belə şeyləri yaxşı bilir. Yəni qida əlavələri ona görə lazımdır ki, orqanizm disbalans yarandığı andan onun bərpasını eləyəsən. Bərpasını elədiyin anda hüceyriyə nə lazımdır? Mən hüceyriyəm, mənim gündəlik yaşamım üçün mənə qida lazımdır, mənə müdafiə lazımdır, mənə katalizator lazımdır prosesləri sürətləndirmək üçün və mənim böyüyüb çoxalmaq üçün hər bir hüceyrə kimi müəyyən amin turşuların, vitaminlərin, mineralların kompleksini qida şəklində almalıyam. Qida şəklində ala bilirikmi? Almırıq. Niyə almırıq? Çünki qidalarımızın keyfiyyəti tək burada deyil, dünyanın hər yerində. Heç arada keyfiyyətli qida çox çətin taparsınız. Yəni marketdə baxarsınız, gözəl, adama gəl-gəl deyən bir almanın qiyməti, məsələn deyirəm, 2 dollardırsa, yaman günlük büdüşü bu boyda şeyin qiyməti 5 dollardır, 6 dollardır. Niyə? Çünki o tam təbii şəraitdə, o da hər kəsin cibinə görə deyil, hər kəs ala bilmir. Yəni bu orqanik qida məsələsi həqiqətən mi orqanizmi bugün yəni bir şəkildə qoruya bilir. Və bu qida əlavələrinin yaşı məsələsi varmı? Neçə yaşdan insan bunu o, qəbul etmək belə adətini? Belə deyək də, yəni 22, 23, 25 yaşdan artıq tövsiyə olunur. Bəzi-bəzi elementləri almaq tövsiyə olunur, amma ümumi yaş 30 qəbul olunur. 30 yaşından başlayaraq bunlar alınmalıdır. Bu işin bir tərəfi. İkinci tərəfi, qida ilə alına bilərmi? Alına bilər. Amma bu vitaminləri, mineralların, amin turşuların fərqi yoxdur. Yəni hüceyrənin böyüyüb bölünməsi, sağlam qalması üçün lazım olan bütün yararlı kimyəvi və bioloji maddələrin hamısının orqanizmdə sorulması prosesi gedir. Yəni mən belə deyək də bütün qadınlar bilirlər ki, gülkələm, brokkoli qadının xəstəlikləri üçün çox xeyirli bir şeydir. Bunu bütün qadınlar bilirlər və tövsiyə edirlər ki, qadınlar öz qida rasionunda brokkolidən çox istifadə eləsinlər. Brüssel kələmindən. Niyə? Çünki onun tərkibində indol 3 karbinol mikroelementi var və o qadın ginekoloji şiş mənşəli, hormonal mənşəli xəstəliklərin hamısında önləyici disbalansı, hormonal disbalansı bərpa edici funksiyası var. Ona malikdir. Amma yeməklə deyil, yəni onu bir də hüceyrə gedib çatması var. Və vitaminlərin, mineralların ən yaxşı halda, bu, söhbət gedir yüksək keyfiyyətli qidadan, söhbət gedir, deyək ki, parnikdən yox, la belə kənddə günün altında, açıq havada hormonsuz, dərmansız, tutaq ki, gübrəsiz böyüdülən kəndimizin məhsulundan gedirsə, onun belə biz 10-da birini, 15-də birini alırıq. Məsələn deyirəm, elementar bir şey deyim, gündəlik vitamin C dozasını almaq üçün biz təxminən 8 portağal yeməliyik. Təxminən 8 portağaldan biz vitamin C-nin gündəlik birinin dozasını alır. Biz gündə 8 vitaminə alergi mümkün deyil. Təbii ki, bir dənədən, iki dənə artıq yemək olmaz. Ona görə də 30 yaşından başlayaraq qida əlavələrinin qəbulu bu həkim resept olmalı deyil. Bu biznes marketing olmalı deyil. Bu marketdə olmalıdır. Sən gedib marketdə su, yağ, ət, şəkər, qreçka almırsan, bir dənə də flakon özünə lazım olan şeydən götürməlisən və onu qida ilə bir yerdə almalısan. Bunun mentaliteti budur.